Bakı şəhərində polis qəzada vəfat edib. Hadisə Yasamal rayonu Moskva prospektində qeydə alınıb. Sumqayıt şəhər polis idarəsinin əməkdaşı polis kapitanı Quliyev Vasif Quloğlu idarə etdiyi 90PT-974 dövlət qeydiyyat nömrəli xidməti avtomobillə idarə etməni itirərək səkiyə çırpılıb. Nəticədə avtomobili aşırıb. O hadisə yerində ölüb. Baş dövlət yol polis idarəsindən oxu.az-a fakt təsdiqlənib. Bildirilib ki, 1988-ci il təvəllüdlü Quliyev Vasif Quloğlu xidmətdən kənar vaxtı idarə etdiyi avtomobili maniyaya vurma nəticəsində aşırıb. Quliyev hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.